Start eləyək. Skorumuz görsən bir səbəb. Baxaq, bir dəqiqə. Neyi görsən bir. Ha. Skorun görsənməmə səbəbi bu ola bilər. Birbaşa qırır ola bilsin. Polisiya application hissəsinə baxaq. Deməli, skor 0 deyil. Aa, bura fikir verin. Skoru görürsüz. 0-dır deyə. False-dur. False olduğuna görə. Tak, burada bir dənə bir nüans var. Skoru gətirir bu hissəyə mənimsədir. Parsing. Deyilir. Şeyde görünmür axı müəllim o kızıl kimsin. Elə ona elə baxıram ki, biz burada nəyi səhv eləmişik. Siz hidden verdiniz belki olaydı oldu. Onun ora ID atılmamalı. Bir dən baxa. Score, ID score. Tamam. Buraya 10 verək. Bayağı bir de yani. Tamam, 10 verək. Ha, buradaymış. Yox, Ha, ay. ekranı görün. Silə. Silə. Ha, okey. Deməli, neyini? Başlayaq, indi kodlamamıza devam edək. Biz elementlərimizi yazdıq, topu verdik, coinlərimizi təyin elədik, fon, arxa fonu təyin elədik. Bu coin'e hələ ki ehtiyacımız yoxdur, birazdan bunu götürəcək. Bu hissiyə heç ehtiyacımız yoxdur. Okey mi? İndi neyini? Böyle. Play elədi. Yeni bir dənə ilk olaraq indi bir dənə elə funksiya yazacağıq. Bu funksiyanın işi nədir? Yeni bir coin yaratmaqdır. Yəni bu coin yaratmaq üçün bu hər müəyyən saniyədən bir funksiya tətikləməlidir. Bunun üçün də hara eventlərdən, eventlərin yuxarısına gəlin bura belə eləyək. Grid coin qoyduq bura. Burada coin'i aldıq, komenti almışıq. İndi ne edirik? Create coin funksiyamızı burada yazırıq. Yuxarı hissədə, aşağıda çağıracaq. Deməli, function nə? Coin. Bunun işi nədir? Bu funksiyanın işi nədir? Hər müəyyən saniyədən bir. Biz yuxarıda coin time yazmışdı ve bildiniz hansı? O yuxarıda dedi Evet. interval mənimsəcək. İndi onu bərabər eləyirik nəyə? Set. Set intervala. Bəli. Set intervalın içərisinə bir ədəd funksiya qoyuruq. Və bu funksiyanın içərisinə də indi nə eləyəcək? Bir dənə hər dəfə bir dənə coin yaradıb push eləyəcək. Amma neçə saniyədən bir? Bu da Time. time yazmıştı Bəli. burada. 3 saniyədən bir. Tamam. Yerləşdirdik və bu hissəyə gəlirik. Bu hissədə nə yazırıq? Coinlərimiz. Oy. Yoxdur. Coins yaratmamışdım. Aha, bəli. Coinlərimiz. Okey. Nöqtə. Push. Okey. Və bunun içində nəyi push eləyirik? Baxın, bu hissəni push eləyirik. Nəyi? Deməli, bir dənə new coin yarat. Neynə? Onu başda push elə bütün coinlərin içərisinə. Okey mi? Bildiniz neynədir? Artıq mən Aha, dedim. hər 3 saniyədən bir dənə coin push eləyəcəm. Burayla işim yoxdur. Keçirəm konsol hissiyə. Create coin elədim. Və indi coin'i yaradaq. Burada neynirəm? Bitcoin çağırır. Bəli. Yox, create coin'u indi keçəcəm play'in içərisinə. Play'in içərisində. Yəni play deyəndə bu start var ha. Oyunu start eləmişəm. Bunun içərisində çağıracağım. Amma indi deməli, burada create coin'dan əlavə bir də yavaş-yavaş bu skorun artması, azalması, game over hissəsi var. Onları yazacağıq. İndi keçək neyini? Startın içərisində. Startın içərisində
Gridcoin'dan sonra buralarda istifadə edəcəyindən. Startın içərisində nə edirik? İlk olaraq kanvasımızı təmizlədi. Kanvası təmizlədikdən sonra fonu move elədi. Evet. Bir dəqiqə, çox özür istəyirəm. Deməli, fonu hərəkətə gətirdim, pilotu hərəkətə gətirdim. İndi keçirik bu hissəyə. Baxın, bu hissə nədir? Ən maraqlı hissəsi buradır. Burada nə edirik? Bu əgər game status bağlanmayıbsa yenidən sıfırla deməkdir. Amma indi gəlirik bura. Coin'in hərəkət hissəsi artıq belə olmayacaq. Coin'in hərəkət hissəsi bu formada olacaq. Mən ilk olaraq yazıram ki, for baxın let coin mənim ümumi coin'lərim var. Bir də coin'lərim var da, düzdür mü? Yuxarıda. Array'in içində hər dəfə 3 saniyədən bir yaranır. Düzdür? Aha. O Aydındır? coins Bəli. değildi o. O coin, bəli, bütün coin'lərin saxlandığı da. Ama bunu ne yazırız? Of. Sor Yadımızda da of var bu ben. JavaScript'in fonksiyonallığıdır. Demek ne iniriyi? Açırıq bu Coin'den formu. gezdiriyor onun içerisinde. Necə? Coin'den gezdiriyor de içerisinde. Bəli. Aha. Coin'in içərisində. İndi bu coin'ləri başlayırıq. İndi bir-bir hərəkət elətdirməyə başlayacağıq. Yazırıq nə? Coin artıq forla. İndi bunun içində bəzi başqa fonksiyonallıqlar da quracaq. Amma hələ ki bu formu. Deməli nədir? Yerləşdirdiyi bu hissəni. İndi bu oyunun start hissəsidir. Start hissəsidir. Amma biz bir də gəlin bir funksiya yazaq. Çünki bu start hər dəfə durmadan təkrarlanır. Amma bir də play yazaq gəlin bura bir dənə. Bu oyunu start eləyir. Bir də play düymənin vurulduğu. Əslində burada play var idi, düzdür mü? Hə, de, burada var. İhtiyac yoxdur. Elə buradan yolumuza davam eləyək. Deməli, nə elədi? Startı çağırdıq. Create coin'i çağırdıq. Okey. Və görək işləyəcəyimi. Run. Bu yerə dəyməsin. Başlayaq. Baxın bir dənə coin orada çıxdı. Fikir verirsiniz? İkinci coin aşağıda çıxdı. Fikir verirsiniz mi? Yavaş yavaş Yok. görsünüz remove coin. Ekrandan çıxan kimi de o coinleri temizleyir. Fikir verirsiniz? Aydın da. Yani, Görsünüz? remove coin harda yazdık biz? Oba burada. Evvelce yazmıştık onu. Ben. Bildiğiniz haradadır. Ha Remove coin. Bir daha bildim burada. şeyin Onun içerisinde. indi remove coin'in indi içərisini yazacağıq biz ki ekrandan çıxdıqdan sonra o coin'i silməlidir axı. Düzdür? Ben. Okey. İndi neyini keçirik bu hissiyə. Remove coin'in içərisində bunu ihtiyacımız yoxdur. Və nə deyirəm? Array'in element silməsi var da. Deyirəm ki coin'lərin içərisindən neyinə? Split. Splice. Necə? Splice. Splice deyirəm. Bəli. Gələn coin'in içərisində indeksdən siləcəm də, düzdür mü? Nöqtə index of nə? Yuxarıdakı coin. Coin. Neçinci indeksi İlk gələn olsun? coin'i ta və ondan sonraki bir elementi sil. Okey. Aydın mı? Bildiniz neyin nədir? Aha. Yəni artıq ekrandan yoxa çıxdıqdan sonra o coin neyin yiyəcək? Sıfırlanacaq. Silinəcək. Aydındır. Baxa. Her 3 saniyeden bir yaranır. Ve artık yolumuza devam ediyoruz bu formada. Açayım. Söylemeyin. Tamam. İndi ne ineri? Bu dayanda da stop oldu. Okey. Remove coin'i yazdık. Esas işimiz bunun içerisindedir. Bu Kuşma. startın. Startın içərisindədir. Burada belə bir situasiya yaranıb ki, mən coinlərimizi yaratdıq. Da bunu set intervala da qoymadım. Set interval çünki yuxarıda sağırdım. Deməli, indi nə edirik? Game over'ımız var. Game over var mı? Hə, var. İndi gəlin, game over'ın içərisini ən axıra saxlayaq. İndi belə bir şey eləyək. Mənim, çünki game over ən son bitmə hissəsidir. İndi mən skoru artırmalıyam. Yəni bu pilotla coinlərin bir-birinə dəydiyi anı tutmalıyam. Aydındır? Bakayım. Ben. Pilotla bu hissə bir-birinə dəyməlidir.
Bunun için de ne inir? Bunun için oyunlarda belə bir üsul var. Bunu istifadə edirik. Bunun əsas, ən maraqlı üsulu budur. Deməli, bir dənə obyektim var. Görürsünüz bunu. Bir dənə də burada obyektim var. Bu obyektlərin bir-birinə dəydiyini tapmaq üçün bunun ətrafına bir dənə çevrə çəkirlər. İndi mən burada yaxşı çəkmədim. Bu tam toxunan formada da çevrə çəkirlər. Aydın da. Və o çevrənin radiusunu təyin edirlər. Aydın da. Eğer iki çevre arasındaki mesafe düsturu var da, Evklid fəzasında iki çevre arasında, yani iki ölçülü fəzada iki çevre arasındaki mesafe düsturu var. Aydın da. İki çevre arasındaki mesafe düsturundan istifadə eləyərək tapırlar ki, bunlar arasındaki mesafe bir-birindən belə deyim də, bunların ikisinin radiusundan böyüdür mü və yaxud da kiçikdir mi? Bunu təyin edirlər. Yəni ikisinin radiusunu cəmləyirlər. Baxın bu cisim buna dəyəndə nə olur? Bu mərkəzin bilirəm. Tutaq ki bu nöqtədir. Bunun da mərkəzin bilirəm bu nöqtədir. Düzdür? Bunlar arasındakı məsafə, yəni bu nöqtədən bu nöqtəyə, yəni burada çevrə yox, iki nöqtə arasındakı məsafə düsturu Hayır, diametre var. beraber oluyor. Bəli. Diametr yox. Radius 1, yəni bir A cisminin Toplanması. radiusu, bəli. Üstə yazılsın B cisminin radiusu. Əgər məsafə bunlardan kiçik bərabərdirsə, yəni radiusların cəmindən kiçik bərabərsə, bu cisimlər bir-birinə dəydi deməkdir. Aydındır? Aha, Başa bəli. düşdünüz? Və biz də Başa eyni düşmüyorum. düsturu bura tətbiq eləyəcəyik. Həmən o həndəsədə keçirilən eyni düsturu bura tətbiq eləyəcəyik. Bunun üçün mən ilk olaraq bir funksiya yazım. Elə create coin'un aşağısında yazım bunu. Nə yazıram? Create Aha, bir dəqiqə. Deməli, function. Bunların tokuşu is. If'in içərisinə qoyacağım üçün. Çünki bu tokuşmanı mənə verir. Ona görə yazar ki burada A'da bunlar keçdi. İndi burada ne eləməliyik? İki tane obyektimiz olmalıdır bizim. A obyektimiz. Burada iki cisim, bayaqları iki cisimdən danışırdıq da, düzdür mü? Yəni obyekt bir, biri pilot olacaq obyektin. Elə belə eləyək. Tamam. Obyekt bir, virgül, obyekt iki. İki dənə obyektim var mənim. İki. Və bu obyektlərin radiusu var. Bunu biz siz necə eləyə bilərik? Ən yaxşısı. Deməli, obyekt bir elə birbaşa return eləyə geçsin. Nə gərək var? Yəni bu bizə boolean dəyər qaytaracaq. Yəni ya true qaytaracaq ya false qaytaracaq. Okey. İndi nəyim? Ben. Bu return-ı ümumi mötərizəyə alıram. Deyirəm obyekt birin nöqtə radiusu üstəyənilsin obyekt 2-nin nöqtə radiusu. Bunların ikisinin cəmi böyük bərabərdirsə bak. Böyük bərabərdirsə nədən? İki nöqtə arasındakı məsafə düsturu var da x1 minus x2 kök altında x1 minus x2 üstə gəlinsin belə deyim de yox kök altında x1 minus x2'nin kvadratı üstə gəlinsin y1 minus y2'nin kvadratı. Aydındır, bu məsafə düsturdur. İki nöqtə arasında məsafə düsturdur. İndi onu da kök altına qoymalıyıq ilk olaraq. Məs nöqtə SQRT. Sonra kvadratları tapmağımız üçün obyekt 1 nöqtə x çıxılsın. Obyekt 2 nöqtə x. Eynisini bir kvadrata tapmağı yüksəltmək üçün eynisini bir-birinə vuracağıq. Tezeden Bəs Tezeden mes içerisindeyim. onu da eləyə bilərdi ama elə birbaşa vurmayla eləyək də nə gərək var ki? Peki. Sonra Tamam. ne eləyək? Topluyoruq. Belə eləyək bunu. Daha dokunaklı olması için. Tak. Topluyoruq. Neyle? Obyekt bir nöqtə y çıxılsın
Obyekt içi nöqtə y. Bunları da bir-birinə vuraq. Mənim x çıx y-nin Bən. El olmalıdır. İndi bir dənə baxarıq. Baxaq. kvadratı idi. Çünki bu Okay. düstur tam onu verir mi? Nöqtə arasındakı məsafə düsturu. Baxaq. Hə, baxın. X2 minus X1 kvadrat üstə yazsın Y2 minus Y1 kvadrat. 3 ölçülü də Z də olur, amma bizdə 2 ölçülüdür deyə Z-də ehtiyac yoxdur. Görürsüz? Bu düstur. Tamam. Aydın da. Bunları yerləşdirdi. İndi nə edirik? Yəni, görə nə qaldı burada? İndi belə eləyək onda. Əgər bu hissə Həm sadəcə demək istədiyim şey oldu ki, obyekt 1.x, o düstur bizə obyekt 1x kvadrat, obyekt x2'nin kvadratını vermir mi? Onu soruşur. verir de bəli bak bu Oradakı elə bil ki, çıx mötərizədə kvadratdır da. eyni şeyde de baxın çıx vurulsun çıx. Yəni mən bunları çıxıb kvadrata yüksəlsəm İkisini de olur. çıxdı. Hem bilirəm üstə gəl biri Yox, yox. çıxmamız. Aralarına bunların ikisinin arasında plus Ha, qoymuşam. başa düşdüm. Plus budur. Mötərizələr arası plusdur. Anladım. Başa düşdünüz? Okay. Başa düştüm. Deyirəm ki, əgər bu düstur ödənirsə, baxın burada belə eləyirik də. Gəlirəm ki, bu düstur ödənərsə true olacaq. Ödənməzsə false olacaq. Hə, gəlin belə eləyirəm. Bu düstur ödənirsə true. Əks halda false. Baxaq bir dənə. Burada bildiniz nə nədir? Deməli ilk olaraq hesablama Bildim. apardıq. Əgər hesablamamızın nəticəsi ödənirsə bu true-dur. Hesablamamızın nəticəsi ödənmirsə false-dur. Aydındır? Bakayım. Tamam. Belə görək nə oldu burada. Belə olsa daha yaxşı olar. Daha oxumaq olar. Bu return-ündür. Hə. Tamam. Yazdıq. Intersect koyaq da bunu. Is intersect. İçin yerleştirdik. Obyekt 1, obyekt 2. Ümidvaram ki işləyər. Belə nəzər olaraq okeydir ama indi şeyləməyimiz lazımdır. Yoxlamamız lazımdır. Keçirik hara? Bu hissə çox belə deyim də şey hissədir. İncə hissədir. Burada biraz diqqətli olmamız lazımdır. Deməli, startın içinə keçirik. For-da. Əla. For-da nə edirik? For-da gəlib belə bir şey eləyəcək. Yazacaq if. For-un içində. If. Is. Intersect. Neynə? Gəl. Funksiyamı aç. Belə eləyək. Bu funksiya əgər ödənərsə, bu funksiya ödənərsə, neynəməlidir bu? Yəni bunlar toqquşub bir-birinə toqquşub deməkdir də. Aydın da bunlar arasındakı məsafə, yəni bunlar arasındakı Toqquşubsa məsafə. daha hayır. Aha. Toqquşubsa daha sola tərəf çevirməli değildi o bizim toqquşanı. Da stop eləməlidir. Da oyunu stop eləməlidir. Düzdür? Aha. Doğrudur. Onun üçün nə Yani eləyir? özü stop olmalı. Özü yoxa Bəli, çıxmalıdır. Ona bəli. toqquşdu yoxa çıxmalıdır. Coin'i yığmalıdır daha doğrusu. Çünki bunun içərisində biz şey eləyəcəyik. Else olaraq da belə eləyirik. Deməli coin'i eğer toqquşmayıbsa yoluna davam eləsindir. Toqquşmayıbsa yəni biz dəymədisə bunlar bir-birinə yoluna davam eləyir. Əgər yox dəyibsə coin'i nöqtə remove eləməlidir. Necə yazırdıq burada? Coin'imiz coin obyektimizin içinde. Coin Çünkü obyektinin içinde. İşte remove'la bağlı nesi yazmıştık? Baxaq. Heh, de bu. Bunu çağırmalıdır. Coin'in içinde işte this lazım değil. Çünkü burada coin ora referans verir de zaten. Aydın da. Baxaq.
İndi görək nə baş verir. Bəs bunların mənim radiusları zaten onda İndi özüm, indi özlərinin mərkəzinin götürür, indi tələsməyin. götürür. Buranı belə vururuq. Obyekt 1'i yaradaq. Gəlin burada. Okey. Obyekt 1'imiz nədir? Obyekt 1'imizin, daha bu birinci obyektdir. Bu nə var? X'i var. Düzdür. X'i nədir? Coin'in nöqtə X'i. Düzdür. Y'i var. Bu nədir? Coin'in nöqtə Y'i. Coin'da var idi. Eynisi göstərməyə ehtiyac yoxdur ki, Ha, düzdür. yox. Bir de ne var? Mənim onda mən tutaq ki, buna toxunan kimi biraz bunu alması üçün bəlkə width və height-ını versəm necə O olacaq? hatanı biz orada nəzərə almışdıq. Yadımıza gəlir 5 yazmışdıq bura. Bildiniz o ne içindir? O 5 onun içindir sırf. Radius nədir? Radiusu kvadratın uzunluğun yarısıdır da. Düzdür mü? Kvadratın ətrafına dairə çəkəndə onun radiusu kvadratın uzunluğun yarısı eləyir da. Düzdür? Ona görə nə yazırıq? Yazırıq ki, coin'in nöqtə width'inin Bir, ney? iki, Bölünsün 2. iki. Bu birinci obyektimiz. Okey. Eynisini Şekil. obyektimiz yazaq. İkinci obyektimiz neydi? Pilot. Yine Aha da. bir var. Pilot nokta x. Y var. Pilot nokta y. Z radyosu var. Pilot nokta viz bölünsün 2. Görelim. Başlayalım. Start. Görün. Coin'e toxunanda bu şey olmalıdır. Silməlidir coin'i. A sildi. Okey mi? Görürsünüz? Tamam. Coin'e toxunanda silir. İndi demək olar ki orada bizim Hamısını sildim. ha, bir dəqiqə baxaq. İndi ora baxmalıyıq. Görün Ben neyi. bir de çok ekran başlayandan biraz geç başlıyor koyunların yerleşmesi. Bu normaldır da. Çünkü coin ora biz 3 saniye vermiş ya. 3 saniye sonra. Yani bu oyuncuya biraz fırsat vermek lazımdı hareket edilmesi için. Aydın mı? Orada indi bir tane fikir verdiyiz. Coinlerin hamısını silin. Dokuşmuş. Düzdü. Ekranda olanı sildi. Ha, ekranda olan ne kadar coin var hamısını silir. İndi doları düzeltecek. Ama hele ki böyle bir şeyleri demeli. Hele ki bir tane yavaş yavaş ki ilerleye. Buradan ne dedi? Deməli, görək hardadır səhvimiz. Çünki burada sırf bu hissəsi biraz oyunun həmişə oyunlarda hesablamayı istəyir. Gəldi game statusuna Benim işimiz. remove'a bakmak lazım ki remove neyini? Çünkü remove Remove. ekrandakini silir. Ya yani neyin Çünki silir? Orada koordinat mı ora baxıram yenə, bilin səbirli olun. Coinlərin içərisindəki index of coin. Ona bakacağım. Bir tane səbirli olun. Demeli burada loga neyi vermeye lazımdır? Burada loga vermeli olduğumuz meselelerden biri budur ki coin'in index of coin. coins veririk. Bir de coin'i veririk. Okey. Run eliyay. Bak, ha. Bakın orada iki tane coin var. Aslında burada demek birinci 74'te. 74'te 3 tane coin var. 74'te ne verdi? Coins verdi. Ha, coin gelip buraya girmiyor. Bakın. Remove'un içerisine coin'i göndermir. O da ona göre bütün 74'ün içerisinde olan her şeyi silir. Fikir verirsiniz. Bakın bu hissini görmür o. Ben. Coin bunun içine gelip girmir. Ha, niye girmir? İndi gelin onu eline. Bakın bu hisse var. Ben demiştim bak, Aha. remove eleme için sen oraya bir coin göndermelisin. Düzdü. Bakın burada remove Ben. haradaydı. Öyle burada da bu buradan daha Oldu. farklı. Ha, buraya ben coin'i göndermemişim bak. Ona göredir. Coin. Derim ki tokuşan coin'i sil. Aydın da. Aha, indi Ben. artık problem olmamalı. O 3 saniyeni azaltsaq daha tez gelecek. Prosto oyuncuya fırsat vermek için adeten bunu eləyirik. Tak gördünüz?
Aydın da Ben. yani var olan tuttuğum coin'i silerek. Aydın da açı. Ha. Buraya kadar demiyorlar ki esas meseleni çözmüşü. Şey olarak da tam olarak da anladınız da neylemişiz biz burada. Bunun Başa etrafına düşmedim. daire çizmeye falan da ihtiyacı yoktu ki göstermeye. Yok yok. Yani bu arada oyunlarda bir neçe metot var. İki cismin birbiriyle tokuştuğunu tapmak için. Bir kvadrat kimi bakabilirsin. Eğer standart kublar falandırsa. İki ise şey kimi bakabilirsin. Daire kimi bakabilirsin. Adeten çevre kimi bakmaya tövsiye ederiz biz. Onda hatalar az olur. Çünkü kvadratlarda okeydi. Her şey aladı. Yani kvadrat kimi hesaplama olur. Uzunluğu, hündürlüğü ama çok detaylı hesaplıyor. Ama bu bazen cisimler gayri standart olabilir. Yani mesela için pilot fikir verirsiniz bu pişi. Pişi nedir? Görsünüz bunu çevre daire için bakma olmur da. Çünkü bakın bu hisseden coin'de ise yukarı hisseden coin'de ise buna ne olacak? İçeri tam yani pişiğin başına dayanında düzelmelidir. Düz değil mi? Yani o kadar detala bu oyunda ihtiyacı yoktu. Eğer tabii ki Unity kimi game engine'lerinde veyahut da daha detallı oyunlar yazmak istəyirsə onları hesaplayırıq. İnce detalları hesaplayırıq. Yani bu olabilsin ki pişiğin gəlib tam bu başının bu hissəsi var. Baxın. Buradan gəlib, bura qədər gələr. Burada sırf qalxar yuxarı. Başa düşdünüz? Belə olan coin'i tutmamış olur da. Aydın mı? Ama daha buna hal-hazır ki yani bu tip oyunlarda kiçik pikseller esasında oyunlarda ihtiyacı olmuyor. Ki şey eliyorsan da sen neyse diyeyim Aşağı düştüm. bu kadar detallı hesaplama eliyorsan ona göre en meşhur üsuldan istifade ederek çevre çekir etrafında ve çevreler birbiriyle tokuşup mu tokuşmayıp mı bunu yok. İndi keçirir ki bizim Bu sende skorumuzun puan artması. Bəli, skorumuzun artmasına. Ne dedik? Deyirik ki, remove coin'i silməmişdən qabaq ilk olaraq skorumuzu artırırıq. Coin'le bağlı olan hissə buradır. Yine belə eləyək. Function remove coin'in yanına yazaq. Adına ne verir? Score. Increase edelim. Ve neyini yani hal-hazırda skorumuz bir tane burada her hansı bir argument kabul edesin. Default olarak bir değil. Okey. Ne kadar artmasını istiyorumsa o kadar artıracağım. Okey. Score. Var mı score? Var. Gördünüz. O skoru plus beraberdir i yazıram. Bura niye i yazıram bildiniz? Niye i'yi gönderdim? İni En gönderdim. azı bir defa artırsın. Ben neyse? En azı bir den artırsın dedi. Yok Onun en az için bir yazın. tane yok. Yani olabilsin gelecekte ele coinlerimiz olar. Onların değerleri 5 olabilir, 10 olabilir. Ona göre belirledim. Aydın da. Tamam. Okay. Skoru iyi kadar artır. Sonra ne inirik? Bizim indi oradaki local storage nokta Sefer. skor beraber değil. Artan skoruma okey. Beynin içine de yaz. Aha. Şimdi. Bunu da buradan çağıracağız şimdi birazdan. Demenli iniri. Keçiri. Coin'i remove elediğimiz yere. Burada skoru artıracağız. Skor. Ne yazarak? Coin'in nokta skoru. Bildiğiniz de oradan geldi. Her bir coin'in burada skoru olmalı da bir dakika. De bu da burada. Görürsünüz. Okey. Ve ne inedi? Göre skorumuz artır mı? Local storage'e bakarız. Çünkü DOM'da artmayacak hala ki. Çünkü biz DOM'u yenilemedi. Skor sıfırdı. Baka. Okey. Görürsünüz. Skor 1 oldu. Bir. Bir tane da 2 oldu. İndi neyin ne kaldı burada? Bunları vizuallaştırmak. Okey. Bunlar Ben de 5 artırmak istesem ben o halde tayin edeceğim. neyse. 5 artırmak istesem. Onduje coin'imizi yaradarken ona skor gönderdiği bakın burada. Skora 5 göndereceğiz biz. Bildiniz? Tamam.
Coin'in skoruna 5 yazsam aslında 5 olacak. Aydın da. Hani Bu coin coin. harda öyle bir şey. Biz de bakalım. Demek button Ya aşağıdan burada demirim. coin. Bu app'teki. Sabırlı olan. Orada coin yaratırdık set intervalın içinde. Bu da burada. Aha, orada 5'le alabiliriz. 5 ilave eylesen. Böyle ne baş verecek? Skoru gönderdik. Ben fikir vereyim. Artık skorlarımız 5'li. 5 5 kallı olacak. Fikir verdik 8. Fikir verdik. Ben. Yani indi burada biz bir mexanizm qura bilərik coin yaradıldıqca. Bizim sürətimizə bağlı olaraq coinlərimizdə daha şeydir. Və yaxud da random coinlərin qiymətləri random gələ bilər. Bildiniz necə? Bunlar random gəlir. Tamam. Aydındır. Hal-hazırda bir qoyuram. Default al. O Bir level de design. benim yeni oyuna başlayanda o sıfırlanmalı böyle bir şey Xeyr, sıfırlanmalı. sıfırlanmalı deyil. Mən neçədən başlamışam? Olduğu için kalsın. Zaten bakın bu oyun bu kimi oyunların məqsədi nədir? Rekord qırma məqsədi de düzdür mü? Yo mesela bu oyunu oynadı kurtardı da bu sıfırdan Abi tezeden sıfırlaya başlaması bilərik. lazım. Onun için çok basitdir. Bakın bu hissə var ya. If şərti var ya burada. Görürsünüz. Skor. Bu if şərtini yığışdırarıq. Onlar biter. Bakın. Her defa yeni oyuna başlayanda oynadı. Bakın. Toplasın. Bir skor oldu. İki skor oldu. Düzdü. Uduzdu. Tamam. İndi bir tane refresh elədik. Yeni oyuna bak. İndi refresh deyəndə indi o rezultatı çıxartmamış. Starta vuranda artık ne olacak? Başlayacak belə deyək de. Yeni oyun, yeni şey yaratmada. Aydın. Tamam. Tamam, başa çıkıyorum. İndi neyini? İndi etmeli olduğumuz bir tane iş var. Burada onu Üyeleri azaltmak lazım. yok. Hani play'den evvel. Bu hisse var ya. Bu hisse. Bu hisseni bir tane fonksiyeye yazacağım. Üreyi de azaltmalıyım ona göre. Ürey de azalmalı da yeri gelende. Aydın da. Onun için neyin yeri? Evet. Keçiri hara. Keçiri. Bir tane aşağıda fonksiyeye yazar. Action. Update done adlı bir funksiyon yazar ve içerisine bunu yerleştirir. Tamam. Update DOM'u harda çağırmıştı? Buralarda bir yerdeydi de düzdü. Hansı melek? Update DOM. Hmm. Aha. Okey işledi. İndi gəlib neyini? Update DOM'u niye yazırıq? Her defa burada element dəyişəndə bura fikir verin. Baxın. Görürsünüz. O sıfırı burada yazsın. Topladığım halı bura yazsın. Topladığım halı neyindədir? Bunun içerisine gedirik. Neyini? Update DOM'u çağırırıq. Local Storage'e yazdıq ve Update DOM. Update DOM'u çağırırım. DOM'u da burada D, O mu? Böyərik ne yazın? Keçer. Burada da yerleştirdik. Buradan ufaklığı. Okey. Baha. Skoru göre topluyoruz mu? Çok cüzi şeyler kalıp burada. Ha, ora bakın. Doma bakın bir de. Üreğe Gördüm. bakın. Orada bir hata var. İndi onu da düzeltecek. Update DOM ne baş vermelidir? Update DOM demek 300 elavet. 3-3 əlavə eləmir. Cari andakının üstüne gelir bu ürəkləri. Ona göre Evet. neyini? İlk olarak belə bir şey edilir. Bunların hamısını sıfırlayırıq ilk olarak. Okey. Yani beraber neye? Boşluğa. Yani ilk olarak DOM'u boşaldır. Sonra üstüne gelir. Aydınlı. Başa işte. Görək ne baş verir? Artacak mı? Arttı. Okey. Ve demek olar ki hazırdı bizim oyunumuz. Bir tane ne kaldı burada? Biri dayandı oranın için. Oyunumuz bitenden nöbeti taba belə deyim de orada rekordlarımızı falan hesaplama meselesi kalır. Bir şey diye belki. Bizim indi yəqin ki vaxtımız bitəcək.
Bunu burada esas mesele nədir? Rekord cədvəlinin tutulması qalıb. Oyun hissəsi demək olar ki, bitib. Rekord cədvəlinin tutulması qalıb. Bir də burada nə qalıb? Hə, o skorun Ürəyin göstərilməsi, azalması. rezultun göstərilməsi və ürəyin azaldılması. Bu şey dərsi burada saxlasaq mümkündür. Əgər sizin vaxtınız olarsa günün ikinci yarısı və yaxud da saat 18:00-dan sonra qoşulub istəsəz bir dənə dərs alarıq. Çünki bir dəqiqə pauza